Salam əziz insanlar, herkese gözəl gün arzulayıram. Bayramdan sonra biz artıq işləyib, işimizin başındayıq, xəstələrimizin yanındayıq. Bu xəstəmizdə böyük bir limf seridir. Neçə il xəstəsiz? 15 il. 15 il. İndiyə qədər gördüyüm ən böyük limf seridir, ən böyük. Çox böyük varikoz genişlənmiş damarlarla əhatə olunmuş. Hal-hazırda əməliyyat icra edilir və hemoroidal düyünün ən balacasının ölçüsü bax bu boyda ölçüdədir. Siz hansı şikayətlərlə gəlmişdiniz Məryəm Hanım? Babası, çat. Sizi nə incidirdi? Babası, çat. Bayıra çıxanda nə şikayətləriniz olurdu? Ağrılar da, qəbizlik, Aha. problemli olurdu, çox problemli. Əlinizdən özünüzə kömək edib bayıra Bəli, çıxdınızmı? bəli. Neçə il əziyyət çəkirsiniz? 15 ildə demək olar ki, əziyyət çəkirəm. O qədər özünüzə barmağınızdan kömək edib bayıra çıxırsınız ki, aralıq isə tamamilə yoxdur, onsuz da. Uşaqlığın arxa divarı tam yırtılmış bir vəziyyətdədir, nazik bir təbəqə qalıb. Və bunun da aşağısında çox böyük ölçüdə varikoz genişlənmiş damarlar. Həmişə xəstələri ona görə deyirik ki, vaxtında həkim mütəxəssislərə müraciət edin. Yəni bu səhnə yaranmasın da. Yəni bunu sağalmağı da bir xeyli zaman alacaq və əməliyyat ekibi də bayağı bir əziyyət çəkəcək. Həmişə sağlam olun, vaxtında müraciət edin. Çox sağ olun. Sağ olun.